Həyatda hər kəsin öz yolu var. Çətini o yolu tapana candır. Və bu dünyada öz yolunu tapanlara çox vaxt xoşbəxt insandır deyirlər. O da öz yolunu tapmışdı. Uzun axtarışlardan, narahat günlərdən sonra. Bu yol onu Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasına gətirmişdi. O vaxt heç ağlına da gəlməzdi ki, bura onun ikinci evi, xoşbəxt və mənalı günlərinin şahidi olacaq. Burada bir sənətkar kimi püxtələşəcək, istedadına, bacarığına, İşə münasibətinə görə kinostudiyada çoxlarının sevimlisinə çevriləcək. Rejissorlar öz filmlərində onunla birgə işləməyə çalışacaqlar. Operator Köçəri Məmmədovla. Böyük şəxsiyyət idi, böyük peşəkar idi. İşini gündəlik çəkiliş meydançasında, gündəlik işində cilalaya-cilalaya gözəl reportyor oldu. Sənədli kinoda bizim çox böyük ustalarımız olubdu. Muxtar Dadaşov, Cavanşir Məmmədov, Vladimir Kanyagin, Tofi Sultanov, Əlbala Ələkbərov və başqaları. Bu məktəbin son magikanları elə Köçəri kimilər idi? Köçəri Məmmədov çox professional sənədli film, xronikal operator idi və çox gözəl o hadisəni hiss eləyirdi, duyurdu. Hadisənin ən maraqlı anlarını lentə almağı bacarırdı. O zaman mənim yadıma gəlir, hələ video kameralar yox idi və o konvus kamerası ilə çəkirdi. Turel tipli kamera ilə idi, 3 obyektivli kamera ilə çəkirdi və necə onunla virtuoz çox davranırdı. Yəni, lazım olan anda bir obyektiv, o bir obyektiv ilə dəyişdirdi. Yəni ki, bu əsl, elə bil ki, o kameranın bir musiqiçi kimi o kamera ilə işləyirdi. Və eyni zamanda onun çəkdiyi materialların həmişə həm kompozisiyası, həm işıq quruluşu, həm rəng quruluşu çox professionaldır. Mayası kinoda yoğrulmuşdu. İşlədiyi mövzulara baxsaq, filmlərə baxsaq, Azərbaycanın ucqarlarından tutmuş xarici ölkələrə qədər. Müxtəlif janrlarda, müxtəlif mövzularda filmlər işlədir. O, professional operator təhsili görməyib. Yalnız fitri istedadı və zəhmət sevərliyi sayəsində bu peşənin sirlərinə yələnib. Peşəkar sənədli film, xronika operator kimi tanınıb. Köçəri Gədəbəyin Çınıq mahalındandır. Çınıq mahalı 28 kənddən ibarətdir.
Şınıx özünün qüdrətli qəhrəman oğullarının əməyi ilə, fəaliyyəti ilə Azərbaycan tarixinə qırmızı hərflərlə yazılıblar. Bu gözəl yurdun kəndlərindən biri Düz Rasulludur. Hacı Köçəri deməli bu Düz Rasullu kəndinin Emirli adlanan bir balaca güşəsində anadan olub. Orada gözəl bir ailə başçısı var idi. O da əskər əmi idi. Onun həyat yoldaşı da mənim əmim İsrafilin qızı böyük əmlərimdən biridir. İkinci böyüklükdə, yəni yaş etibarilə qızı Balaxanım idi. Bax, bunların ailəsi bir nümunə idi. Həqiqi mənada bir nümunə idi. Əskər əmi özü xasiyyətcə, insani münasibəti etibarilə o qədər müsbət kondisiya, müsbət xasiyyət dərəcələrinə malik idi ki, adam belə... Elə indi də heyfsilənirsən ki, belə kişilər bir qədər azalıbdır. Çox uşağını ailədə böyümüşdü. 9 uşaqdan 7-cisi, 5 qardaşın ən kiçiyi idi. Onun valideynləri çox gözəl, tanınmış insan olub. Atası da, anası da. Atası kimsəsizlərə dayaq olub. Deyim sizə ki, həmişə əl tutub. Çox mehriban. Başqa cür insan olub da, belə elə insanlar doğrudan da azdı. Hacı da Tosun atası idi. Elə bil ki, atasının yarısı idi ki, bu indiki devirdə. Yəni o kişi arxasınca evladların çox adamlar deyir ki, ay Allah, evladım atasına oxşasın, baxır hansı atalara. Bu doğrudan da atasının davamçısı idi. Həyat üçün, ailə üçün doğrudan da mehriban insan idi. Necə ki, atası elə də Hacı idi. Köçəri hamının sevimlisi idi. Hamımız onu istəyirdik. Adama belə sual ola bilər. Niyə görə elə hamısı onu sevsin? Niyə görə bu hamısı üçün xeyirxah olsun? Çünki Köçəri həm xasiyyəti etibarilə belə bir insan idi. Yəni, xasiyyət ona həm ailəsindən gəlmişdi, həm sınıq mahalını, o Rəsullu nəslini təşkil edən soydan gəlmişdi, həm də özlərinə götürdüyü böyük bir missiya, böyük bir nə deyim, insani bir vəzifə idi ki, çiynində o video kamerası bu dəqiqə çoxlu insanların, çoxlu ailələrin evində onun kamerasından baş götürmüş, kamerasından dünyaya gəlmiş lentlər saxlanılır. Kinosuda da işlədi. Hamı elə gəlir ki, ona narazı adam mən az-az tapılar. O da həyatda də, yəni hamı eyni səviyyədə istəməz ki. Amma mənə elə gəlir ki, harcı istəməyən adam olmaz. Rəhmətli qaynatam deyirdi ki, getdim kinosu deyə soruşdum Tofiqi, Tofiq ondan qabaq işləyib. Tofiq lazımdır. Deyirlər, hansı Tofiq? Köçərinin qardaşı. Deyəndə deyir, hə, Köçəri, hə, bu saat bir dəqiqə gözlə. O atasına çox belə xoş təsir eləmişdi. Atası həmişə danışırdı. Elə görərdim ki, oturub söhbət eləyəndə deyirdi ki, rəhmətli qaynanəmə deyirdi ki, ay bala xanım, getdim kinosuda, amma belə dedilər. Köçəri ayrıcır olacaq. 2005-ci ildən tanıyıram mən Hacı Köçərini. Heyif ki, çox az müddət tanımışam. Çox maraqlı bir fakt mənim nəzərimi cəlb elədi. Heyif ki, Hacını itirəndən sonra cəlb elədi. Onu tanıyan adamların yaş fərqindən asılı olmayaraq, hansını görürsənsə, deyir Hacı mənim dostum idi. İstəyir 80 yaş olsun, istəyir 15 yaş olsun. ...1976-cı ildə mən Len filmdən Azərbaycan filmə gəldim və Azərbaycan film kinostudiyasında ilk rastlaşdığım insan, mənim qismətimə çıxan insan Köçəri oldu. Köçəri o zaman yeni operator kateqoriyası almışdı və elə oldu ki, biz birgə işlədik, mən Köçərinin yanında asistent işlədim. Hərdən Köçəri mənə zarafatdan deyirdi ki, sən Len filmdən gəlmişsən, mən Azərbaycan filmdə təzə kateqoriya almışam. Yəni, bu Köçərinin bir daha böyüklüyündən xəbər verdi. İnsanı hər zaman görəndə o həmişə onu mütləq hal-əhvalını soruşardı. Onun problemlərindən öyrənərdi və ona haradasa dayaq olardı, dəstək olardı. Və sən həmişə hiss edirdin ki, bu adam bunu sürünü etmir, bunu formal etmir. Yəni ki, bu bunu doğrudan da ürəkdən qəlbdən edir.
Və mən hesab edirəm ki, Azərbaycan Film Kino Studiyasında mənim işlədiyim dövrdə, necə deyərlər, yaşadığım dövrdə, çünki biz bu studiyada yaşayırdıq, təkcə işləmirdik. Bir sıra insanlar vardı ki, onlar mənim qəlbimdə, ürəyimdə, mənim həyatımda ömrümün sonuna qədər qalacaq. Onlardan biri də Köçəri Məmmədov idi. Haqsızlıqla razılaşmırdı, qəbul eləmirdi. Son anda prinsipiallığını ortalığa qoya bilən insan idi. Məsələn, mənim yadımdadır, ən yaxın dostu olmağına baxmayaraq məmurun qarşısına ərizəsini yazıb qoymuşdu. Belə adam idi o. Yanında kimisə alçaldanda mütləq öz şəxsi mövqeyini bildirən insan olubdu. Gənclərə himayə göstərən insan olubdu Köçəri. Xüsusilə ilk işini görmək istəyən insana mane olanda öz şəxsi mövqeyini, öz mənini ortalığa qoya bilən insandı Köçəri. Uzun illər öncə başladığım bir mövzunu Mədəniyyət və Turizm Nazirliyinin xətti ilə davam etdirirdim. Cabbar Qaryağdıoğlu sənədli filmi çəkilməli idi. 2007-ci ildə mən Salnamə sənədli filmlər studiyasına gələndə ilk qarşılaşdığım adamlardan biri operator Köçəri Məmmədov idi. Təbii ki, işə yeni başlayan, təcrübəsiz bir gəncə bu işi həvalə eləmək tərəddüdü və inamsızlığı var idi. Bu da təbii idi. Ancaq Köçəri Məmmədov mənə olan öz inamı ilə və etimadı ilə bu inamsızlıq bariyerini aradan götürə bildi. Biz cəmi 7-8 ay bir yerdə işlədik və doğrudan da bu qısa müddət ərzində mən ondan əsl ata qayğısı, bildiklərini öyrənmək istəyən bir tələbəyə müəllim qayğısı gördüm. Təmənnasız yaxşılıq eləməyi, təmənnasız xeyrxahlıq eləməyi çox sevən bir insan idi və bundan zövqələn bir insan idi. Orta məktəb illərindən futbola marağı vardı. Bütün günü yaşıdları ilə top qovardı. Tanıyıb bilənlər onun simasında gələcəyin böyük futbolçusunu görürdülər. Elə məşhur futbolçu olmaq həvəsi ilə Bakıya gəlir. Ən müxtəlif peşələrdə çalışır. Hətta bir ara papaqçı yanında şagird də dayanır. Günlərin bir günü yolunu özündən böyük qardaşı Tofiqin işlədiyi kinostudiyası alan Köçəri, nəhayət ki, axtardığını burada tapır. Heç qardaşının da xəbəri olmadan kinostudiyanın aşkarlanma səxinin laboratoriyasında işə düzəlir. Bir müddət sonra Elmi Kütləvi və Sənədli Filmlər Birliyində operator assistenti işləyir. Peşəkar operator olur. Bu peşəyə elə bağlanır ki, o dövrdə Gəncə Pedagoji İnstitutunun fizika fakültəsini qiyabı bitirsə də, bir gün belə məktəbdə müəllim işləmir. Əvəzində kinostudiyada neçə-neçə gənc kino operatorun hamisi olur. Onların bir sənətkar kimi püxtələşməsində əməyini əsirgəmir. Bugün Azərbaycanda, Azərbaycan filmdə işləyən ola bilər ki, elə bir operator yoxdur ki, Hacı ilə bir yerdə işləməsin, Hacıdan nəsə öyrənməsin. Çünki mən çox operatordan eşidirəm ki, Hacı Köçəri mənim müəllimim olub. Amma bir dəfə Hacıdan eşitmədim ki, filan kəsi mən öyrətmişim. O sözü heç vaxt dilinə gətirmirdi. Mən özüm biraz sənətlərimiz ayrı-ayrı olmağına baxmayaraq, mən özüm çəkilişdə Hacıdan çox şey öyrənirdim. Bu adam da yox, mümkün deyil, bunu biraz başqa cür eləyib, belə sözü yox idi. Sənə nə lazımdır, onu da verməliyik. Bizim film üçün bir fəsillərin sıralanmasını göstərmək üçün bir qış planı da, qış kadrı da lazım idi.
yanvar-fevral ayları idi, 2008-ci ilin. Azacıq bir qar yağdı. Dedim, köçərdə gedək, o sonra qar olmaz, gedək onu çəkək. Dedi, gözlə, yaxşı bir qar olacaq. Bunu hətta belə bir zarafatla da bir söz attı ki, yaxşı bir qar sifariş eləmişəm. Həqiqətən də 2-3 gündən sonra çox güclü bir qar yağdı. Özü də biraz soyuqlamışdı. Yollar buz bağlamışdı. Yerimək, adımlamaq belə çətin idi. Biz getdik, Cabar Qaryadıoğlunun 80 yaşlı qızı Şəhli xanımı da götürdük. Getdik, yoplanları çəkdik. Bir müddət biz Köçəridən bərabər çalışdıq bir neçə filmlərdə. Yəni, fərqli-fərqli filmlərdə, yəni biz işləsək də Köçəri hər zaman mən deyərdim ki, mənim uğurumu ən çox sevinirdi. Və mən həmişə də Köçəridən fəxr edirdim ki, mən Köçərinin assistenti olmuşam. Yəni, Azərbaycan film operator məktəbi mən deyərdim ki, böyük bir məktəb idi. Yəni, o dövrünün ən görkəmli, yəni kino xadimləri, böyük məktəb qutarmış ustaların yanında Köçəri işləmişdi və assistent olub yetişib və o səviyyə gəlib çatmışdı. Özünə, insanı özünə cəlb etməyi bacarırdı. Çox səmimi idi, çox qayğı keçdi, çox rəhimli bir insan idi. İnsan kimi, bilirsiniz, çox arxain adam idi. Yəni, rejissoru arxain eləyən operatordur. Misal üçün, bir sıra operatorlar var ki, çəkilişdə onun həyəcanı istər-istəməz rejissoru da keçir və bütün qrupaya, qrupanın əhval-ruhiyyəsinə sirayət edir. Filan şey düz olmadı, ay, işıq işləmədi, isterika ilə başlayır çəkilişi. Misal üçün, 1000 dənə problem ola bilər. Ola bilərdi ki, işıq düşüb sına bilərdi, lampa, ya kabellə bir problem ola bilərdi, o səs yazma vaxtı filan. Və yaxud da kameranın ştativi, nəsə, heç onu bildirməzdi. Həmin vaxtda onu bildirməz. Sonra deyək ki, belə bir problem var idi, ötüşürdük, getdi. Rejissor oyunun arxı. Mən, misal üçün, oyunun çox arxain işləyirdim. Problem isterikası, isterika yaradmayan bir adam idi. Digər tərəfdən, daxilən mobil, sərt və prinsipial sənətkar idi. İnsani münasibətlərdə çox mülayim adam idi. Yəni, mən elə adam tanımıram ki, Köçəri ilə belə deyək də, mübahisə zəminində prinsipiallıq eləsin və yaxud da ki, konfliktə getsin, yox. Amma konkret sözü ilə öz tələbini irəli sürə bilən adam idi, peşəkar idi. Onun bir operator kimi öz dəst qatdı vardı. Hələ çəkdiyi ilk filmlərdə onun güclü operator duyumu özünü aydın göstərir. Janrından, mövzusundan asılı olmayaraq çəkdiyi hər filmə məsuliyyətlə yanaşır, bədii təsvirin vasitəsilə rejissor fikrini tamaşaçılara ustalıqla çatdırırdı. Ən müxtəlif janrlarda çəkilən Azərbaycan pəhləvanları, yay günləri, anda sədaqət, zirək qalalar, Xəzərim mənim, taleyim mənim, xaqani filmləri ilk yaradıcılıq məhsulu kimi yadda qalan idi. Köçərinin, məsələn, Xaqani filmini mən nümunə gətirə bilərəm ki, Şamaxının yüksək bir nöqtəsini çəkmək lazım idi. Yəni, rejissor təkidindir ki, bu təpəcik kifayət deyil. Oldu ki, biz qalxdıq biraz da yüksəyə, yüksək bir dağda və biz aparan maşın orada çevrildi. Və bu çevrilən məqamda, yəni kameranın yeşikləri mənim sinənin üstünə bir üç dəfə maşın yomalandı və uçurumun tam qutaracağında dayandı. Və Köçəri özünü bu məqamda da itirmədi. Ştativlə vurdu, maşının arxa şüşəsini sındırdı və birinci məni çıxartdı.
Yani ben bunu hiç vakit unutmarım. El oldu ki o məqamda biraz özümüzə gələndən sonra kameranı həmin nöqtədən qurdu və ümumi planı çəkdi. Demək bundan artıq bizim qismətimiz yox idi. Və həmin nöqtədən Şamaxının ümumi mənzərəsini çəkdi. Biz Hacı ilə 3 film elədik o vaxt. Mədəniyyət Nazirliyinin sifarişi ilə Azərbaycan xalq rəssamları haqqında silsilə filmlər istehsal edirdi Yadda Sənədli Filmlər Studiyası. Və bu filmlərin üçündə mən Hacı Köçəri ilə bir yerdə işləməyə müvəffəq oldum. Heyf ki, yəqin bu da bir qismətdir ki, çox uzaq bir vaxt olmamağına baxmayaraq, bizim haqqında film çəkdiyimiz rəssamlardan, həm 3 rəssamdan heç biri bu günləri həyatda yoxdur. Rəhmətli Böyük Ağa Mirzəzadə, Maral Rəhmanzadə, Elbeyr Zaquliyev. Balaca bir maraqlı bir şey danışım. Elbəy mənim xəstə idi biz onu çəkəndə. Həm də yaşının müdrik dövrü idi, biraz kövrə idi. Biz gəldik, özündən xəbərsiz gəldik, gördük ki, uzanıb yatır. Dedi ki, nə çəkmək filan, nə çəkirsiniz, çəkin, məni çəkməyin, mən durmayacağım ayağa. Yalvarı yaxara girik, mən bir tərəfdən yalvarı yaxara girəm, filmin direktoru Xanlar Cəfərov. O bir tərəfdən yalvar yaxar edir, yox, ya bu kişi deyir, yox, durmuram ki, durmuram. Hacı 2 dəqiqənin içərisində Elbək müəllimdən nə söhbət elədisə, yaxşı, durma ayağa. Qismət olub ki, biz 4 filmdə bir yerdə çalışmışıq. Heydər Əliyevlə bağlı Salamə studiyasında trilogiya çəkildi. Dünyaya pəncərə təhsillə bağlı bir film idi. Sonra Vətənin keşiyində Heydər Əliyev və Hərb. 3-cü filmdə mədəniyyətimizin hamisi Heydər Əliyev. Filmlərin üçündə də bir yerdə çalışdıq. Birinci, ilk filmimiz Böyük komandirovka ilə, böyük ezamiyyətlə başlayan Əbədiyyət yolu filmində Xarici İşlər Nazirliyinin sifarişi idi bu. Azərbaycanda tolerantlıq mövzusunda belə bir film idi. İlk dəfə çıxdıq Azərbaycan müxtəlif bölgələri. Biz orada xristiyanlıq, İslam, atəşpərəstlik abidələri, məbədləri çəkirdik. Yolda bir-birimizə daha yaxından tanıdıq. Hacı Orxan Dadaşov və mən üçümüz bir yerdə bir 10 günlük çıxdıq səfərə. Balakəndə, Katex dərəsində şəlaləni çəkməyə getdik biz. O, yol boyu özümüzü də çəkmişdik orada. Mən elə özüm dedim ki, Hacı bəlkə siz oturasınız burada çayxanada, axsaqqalarla oturub çay içəsiniz, Orxanla mən gedim, çəkim, gəlim. Dedi, yox, gedəcəm. Qalxdı maşına, mindik, mən də gedirəm. İşindən zövq alan adamdır. Çıxın görüm. Çıxın, çıxın.
ora gedib çıxanda çox yollar çox pis idi. Hətta şəlalənin dibinə düşmək trosdan tutub düşürdü biz. Rəhmətlik o da sallandı bir yerdə düşdü. Gəldi daşın üstündə oturdu. Deyir, hələ bacarmamışam. Qəşək qaldı. Fox var orada. Aha. Yadımda deyil onların hansınınsa çəkilişindən qayıdırdıq. Gecə idi, saat 2-3 idi. Gəldi ki, studiyanın qapıları bağlı idi. Qapını döyürük içəridə, gözətçilər eşitmirlər. Ya çıxmışdılar həyətə, ya yatmışdılar, bilmirəm. Mən ağzımı açmağa macal tapmamış, gördüm, o boyda kişi dırmaşıb darvazıya oradan keçir. Ay kişi, dayan, mən səndən biraz qıvrağam, mən keçim, gedim qapını açım, yox. Bu adam özü yaşı hiss eləmirdi. Özü yaşı hiss eləməməyinə görə də biz onda yaşlılıq hiss eləmirdik. Ötən əsrin 80-ci illərinin sonlarında Azərbaycanda azadlıq hərəkatı başlananda meydan hadisələrini kinolentin yaddaşına köçürənlərdən biri də köçəri Məmmədov idi. Onun peşəkarlıqla çəkdiyi qadrlar yaradıcılığının ən şərəfli anlarını təşkil edir. Meydan, Azadlığa gedən yollar filmlərində istedadlı operatorun həm də vətəndaş mövqeyi öz əksini tapıb. O, xalq hərəkatına qoşulmuşdu. Bu, milli oyanış dövrüydü. Bu, milli şuurun, milli mənlik şuurunun, türklər yaxşı deyir, milli özgürlüyün oyanmasıydı. Ona görə hamı bunda iştirak edirdi.
gözlənilir ki, hansısa bir hadisə olacaq. Amma belə dəhşətli olmasını yəqin ki, gözləmir. 19-cu günü biz mənim şəxsi maşınımla oturduq. Ramiz Fətəliyev idi, mən idim. Mənim assistentim idi. Çıxdıq, bu nöqtələri gəzdik. Əhali çox idi. Şəhərə girməmək üçün qarşısını almağa yığışmışdılar. Gəldi kino studiyaya, mən gedəsi oldum evə. Mən dedim ki, gedim, 4 gündür evdə olmamışam. 20 yanvar hadisələrində inan ki, da o nələr çəkirdi, onu mən bilirdim. Gəlirdi evə, deyirdim ki, ay hacı, hərdən görürdüm ki, ürək dirək vermək üçün də belə. Deyirdim ki, hacı, indi tək bizim başımıza gəlmir ki, bütün millətin faciəsidir bu, biraz özünə ala. Getdim evə çatdım, mənə zəng elədilər ki, təcili gəl. Gəldim kino studiyaya, artıq gördüm, aparatura hamısı hazırdır maşında. Mənə tapşırıq verildi ki, mərkəz komitənin indi prezident aparatının qabağına mən ora getməliyim. Mən buradan çıxanda artıq tanklar 20 yanvara girmişdilər. Yuxarı yolla Salyan kazarmasının yanındakı atışmadan keçərək, gecə idi, kino kameranın o qədər çəkilişi də mümkün deyildi. Tanklar onları dövrəyə almışdılar və köçəri ilə biz çəkirdik və nəyinsə baş verəcəyini artıq gözləyirdik. Amma uzun çəkdi bu fasilə. Nəsə, onlara belə bir əmr verilməmişdi. Köçəri kameranı götürdü, deyir, mən düşürəm aşağı, çəkərsən məni. Böyük miting keçirilirdi. Yəni, bu səssədə gəldi ki, artıq şəhərə girirlər. Dağılışmaq lazımdır. Mən iki kamera ilə getmişdim. Kameranın birini o Sovet mehmanxanası deyirdilər, onun yanında saat var idi. O saatin yanında qoydurdum, ştativə qoydurdum ki, Bakı şəhər Sovet tərəfindən tanklar gələrsə, o çəkilsin. Özüm keçdim, yuxarı çıxdım, o filarmoniyanın üzbə-üzbünə. Gördüm, oradan bir şey alınmır, filarmoniyanın qarolusunu çağırdıq, açdırdıq ikinci mərtəbəni. Mən hiss elədim ki, sağdan da gəlsələr, soldan da bunları biz görüb çəkəcəyik. Saat 4-ü işləmiş tankların səsi gələndə mən düşdüm aşağı. Düşdü aşağı, bizim bir onda işıqçımız vardı, indi parlamentdə operatorda Akif. Arxadan Akif bunu tutub, bu isə gəlib deməli BMP-nin üstündə əyləşən bir polkovnik, indi bilmirəm təxminən, hər halda mayordan aşağı deyildi, avtomat saxlamışdı. Gələn-gələni qundağı ilə, avtomatın qundağı ilə vururdu. Bu da kameranı götürüb düz onun üstünə, belə deyək də, tuşlayıb. Nəsə çəkir, mən də hiss edirəm ki, polkovnik buna nəsə deyir, qundağla vurur, bu çəkir. Hərdən də BMP, bax, belə irəli gedir, deyanır, gedir, deyanır, gedir, deyanır. Əlimdə kamera tankı çəkirdi. Hətta o tankın üstündən hansısa bir zabit olardı ya əsgər idi, amma zabit idi, saçı zadda hiss olunur ki, biz də yaşlı idi. Avtomatı göndərdi mənə ki, bəs gülləliyərəm sənə. Mən dedim, güllələdiyinizdən artıq adam deyiləm ki. Amma kameram çəkirdi. Məndə elə bir, çox ikili bir situasiya yarandı içimdə. Həm insan kimi, ki indi BMP-nin tırtılı altına düşə bilər. Peşəkar kimi düşəcək və mən onu çəkəcəm, bu da faktdır. Bu, sinik münasibətdir, amma bəzən olur, xüsusilə reportyor sənətində, fakt sənə lazımdır. Və mən bunu çəkirəm, bu da zabit də bunu vura-vura hələ bir göyə də güllələr ateş açır. Yəni, mən hiss eləmirdim ki, deyir, mən vura bilərlər. Özüm də bilmədim, deyir, getdim zabitin qarşısında, deyir, başladım zabit. Sonra deyir, özümə gəldim ki, nə yaxşı olar məni vurmadı. Yəni, mən onlara cavab qaytardım mən ola. Başını, deyir, papağını çıxartdı belə, saçını belə elədi ki, bax, mən öldürmüşəm.
deyirdi ki, əgər sən mənim yanımda qolu kəsilmiş, başı bədəndən ayrılmış, yəni elə bir vəziyyətdə qardaşı, bacıyı görmüş, uşağı, körpüyü, yəni dağılmış maşınları görmüş olsan, sən də özünə gəlməzdin. Özü də ki, hələ görmək yox, mən bunu çəkmişəm, canlandırmışam. Köçərinin kadrlarında hər zaman məni maraqlandıran cərbəlici insanların portretləri idi. Elə bir gün ki, bu portretləri sanki Köçəri öz qəlbindən keçirib daxilindən o insanların duyğularını, yəni bu rejimə olan qəzəbini, yəni o insanların Köçərini çəkdiyi kadrlarda görmək mümkün idi. 20 yanvarın ağrısını döşündə daşıyan və o 20 yanvarı bir qılcım hesab eləyək. Ondan sonraki aşağıda neçə cəriyə şəhidlərin qəbirləri meydana gəldi. Bax, o prosesdə, onların dəfnində, o kəcavəyə çiyinini verənlərdən biri Köçəri idi. Köçəri həm özünü cənazənin çiyinlərini verirdi aşağısına, həm qəbir qazmaqda iştirak edirdi, həm göz yaşı tökürdü. Köçəri həmişə bir şey deyirdi. Deyirdi, nə olur olsun biz bu səlnaməni, bu Azərbaycan tarixinin səlnaməsini kimliyimizdən asılı olmayaraq başqa bölgələrdə, yəni, nə qədər çox operator bu hadisələri çəkirsə, bu bizim tariximizin bir o qədər qazancıdır. Çox vətənpərvər insan idi. Biz ondan bir neçə Mozalan satirik kino jurnalı üçün süjet çəkdik. Süjetlərdən biri, mən yadıma gəlir, 20 yanvar hadisələrindən sonra çəkildi. O da çox çətin bir dövrlər idi. Ölkəmiz ağır bir dövr yaşayırdı. Və bizim çəkilişlərimiz Bakı şəhərinin küçələrində idi. Və ilk çəkiliş günündə, saatında bizi həbs elədi hərbi komendantlıq. Bizi gətirdilər xüsusi bir yerə və mən onda gördüm Köçəri nə qədər cəsur, mərd və professional bir operatordur. O öz kamerasını, öz çəkdiyi materialı son nəfəsinə qədər mən deyərdim ki, hərbiçilərin əlinə vermək istəmirdi. Təbii ki, onlar çox idilər və onlar müsaadə etdilər həm kameranı, həm materialı. Biz 4-5 saata yaxın həbsdə qaldıq, sonra bizi azad etdilər. Onun həmin o hərbiçilərlə davranışı, onun özünü çox sərt aparması sübut edirdi ki, Köçərinin daxilində mərd, cəsur bir Azərbaycan qanı var. O dost tanışlarına fəxrlə mən dağlar oğluyam deyər. Bununla qürrələnərdi. Əslində bu dağlar oğlunun elə dağ boydu ürəyində, xırda, ötəri hisslərə yer yoxdur. Nəcib, mülayim insan idi. Hamıya qayğı ilə yanaşar, heç kimdən köməyini əsirgəməzdi. Sözünün yerini bilərdi. Böylə böyük idi, kiçiklə kiçik. ildə Sovetlər dövründə ilk dəfə olaraq Azərbaycandan həc ziyarətinə zəvvar dəstəsi yola düşür. Bu dəstədə kinostudiyanın bir neçə əməkdaşı ilə yanaşı Köçəri Məmmədoğlu vardı. Həc ziyarətindən sonra o daha təmkinli, ağır, sözü keçən olmuşdu. Birinci dəfə Azərbaycandan həcə getmək, yəni, olaraq qismət oldu.
doğrudan da deyirlər indiki devirdə həcə gedən adamlar çoxu, yəni düz adamlar, təmiz adamlar dəyişir. Hacı doğrudan dəyişmişdi. Bu səfərin nəticəsi olaraq həc ziyarəti filmi ərsəyə gəldi. Həcdən gələndən sonra hamına da ona elə ümumi adla Hacı Köçəri deyirlər. Bu Köçəriyə o qədər uyğun idi ki, məsələn, o istər-istəməz hamı onu Hacı deməklə onun qəlbindəki, onun xasiyyətindəki insaniliyi, nəcibliyi, Allah adamı olmağını aşkara çıxarmaq idi. Bir növ təqdim eləməkdir. Elə bil ki, bu bir təqdimatı idi Hacı Köçərinin. O öz işinə, peşəsinə bağlı olduğu qədər də evinə bağlı, ailə canlı idi. Kinostudiyada başı işə bərk qarışsa da, heç vaxt evi unutmur, ailənin bütün qayğılarını öz çiyinlərində daşıyırdı. Hacı ailədə də mehriban olur, işdə də mehriban olur. Bütün tək öz uşaqlarına yox, qardaş, bacı, kənar, kim olsa elə bil ki, onun işini həll eləməsə də, kömək eləyə bilməsələr də, elə bil onun yanına gəlib, ondan nəsə istəyib gedəndə belə bütün işlərini keçmiş bilirdilər. Hamı elə biraz təntiyəndə deyir ki, Hacının yanına keçsəm, Köçərinin yanına keçsəm, bana kömək olar. Hadisəni deyimsə ki, mən təzə gələndə qəbul vaxtı, imtihan vaxtı, mən biraz tez gəlmişdim. Mənim öz sinif yoldaşım hansı ki var idi, çox savadlı qız idi. Onunla telefon əlaqəsi saxlayırdıq ki, o gəlsin şəhərə imtihan verməyə, qəbul sənədlərini. Sənədlərin verilməyinə hardasa 4-5 gün qalmışdı, o zəng elədim, dedi ki, mən gələ bilmirəm. Atam deyir ki, şəhərdə adamımız yoxdur qalmağa, yerimiz yoxdur, gələn il qalarıq. Mən oturdum, düzü çox pis oldum, biz yaxın rəfiqə idi, ağladım, əmim gəldi, dedim, bəs onun qalmağa yeri yoxdur. Əmim zəng elədi mənim sinif yoldaşımın atasına, onlar heç onları tanımırdı. Zəng elədi, atası ilə danışdı ki, sabah minin qatara, mən özüm qarşılayıram sizi. O qarşıladı, o qız gəldi, onun sənədlərini verdi, qəbul oldu universitetə. Sonra onu yataqxanada yerləşdirdi. Tez-tez ünvanını dəyişirdi, yəni evini satırdı. Bir-iki ildən sonra bu ünvanı təzə öyrənmişdim ki, Köçəri dedi ki, filan yerdə yaşayıram. Hər zaman getməyə çalışırdıq, ancaq qismət olmurdu. Həmişə də zarafatla dedim Köçəri, bəlkə də Allah rəhmət eləsin səbəbi ad qoyan valideynlərinə ki, sənə heç də təsadüfi ad verilməyib. Elə tez-tez yerini, yuvanı dəyişirsən. Elə doğrudan da Köçərinin köçüb getməyi aramızdan heç gözlənilməz oldu. Cümə günü idi. Elə bu otaqda, burada nəsə möhkəm zarafat elədik. Gözləri yaşarana qədər güldü. O qədər güldü, dedi ki, əşi, məni çox güldürmə, ürəyim ağrıyır. Və fikir vermədik ki, yəqin gülməkdən ürəyi ağrıyır. Oradan da çıxdı, getdi. Həkim gəldi, baxdı. Sonra o birisi həkim çağırdılar. Üzü gəldi. Gələn kimi dedi ki, səni balinisə aparmaq istəyirəm. Dedi, yox, əşi, sabah mənim filmim verməliyəm. Elə şey ola bilməz, mən dağları oğluyam. Yəni, siz mənə elə dediniz ki, yəni mən qorxağam, yox, yox, mən balisəyə gedəsi döyüləm, dedi. Divanın başına qədər gəldi. Oraya çatanda, nəsə ma dedi, amma ma çatmadı. Nəsə dedi, uşaq tutdu, xeyir olmadı. Həm mehriban idi, həm qəlbi təmiz. Hamını sevərdi, hamıya əziz. Dünyamızdan köçdü səssiz, səmirsiz. Tanrı, niyə aldın onu bir anda? Nədən apardın sən tez bir zamanda? Onunla yaşayan xoşbəxt olardı. O getdi, dərd çəkən yaşayanlardı. Arxada ağlayan yazıq canlardı. Tanrı, niyə aldın onu bir anda? Nədən apardın sən tez bir zamanda? İkimi 7-ci ilin payız aylarıydı. Biz ilk çəkiliş gününə çıxırdıq. Mən fotoaparatımı götürmüşdüm.
dedim, köçəri dayı, mən ona həmişə dayı deyirdim, köçəri dayı deyirdim. Dedim, gəlin bu ilk çəkiliş günümüzdə xatirə qalsın, sizin şəkilinizi çəkim. O kameranı düzəldirdi, belə hazırlayırdı. Mən fotoaparatı çıxartdım, bir anlıq nə isə demək istəyirdi, baxdı və mən həmin anda düyməni bastım. O an qaldı. Amma heç ağlıma da gəlməzdi ki, qısa bir zamandan sonra bu şəkil, ilk çəkiliş günümüzdə çəkdiyim şəkil onun qəbrin üstündə olacaq. O, soyuq bir payız günündə, 1946-cı ilin 16 noyabrında dünyaya gəlmişdi. Yerin göyün təmizləndiyi, təbiətin canlandığı baharda 2008-ci ilin 26 mayında dünyadan köçdü. Özündən sonra isə titirlərində operator Köçəri Məmmədov imzası olan filmlər qaldı.